His misal üçün çox böyük məbləğlər qazanır. Hanı nə mənada hanı? Hanı da. Çox böyük müqavilələr imzalayır. Mən niyə demə müqaviləni? Yox, məbləğ baxımından. Yarım milyonun üzərində. Ay bala, gəl gedək çıxaq buradan şeyə. Şəmkirə. Çıxaq nə bilim hara. Ad çək, tanıyacaqlar. Yox, Aysun daha çox tanıyarlar. Hissi tanıyırlar. Hissi məncə. Xanım, qulaq asın. Bölgələr başqadır. Yox. Xanım, xanım, qulaq asın bir söz deyim. Tanıyacaqlar, tanıya bilərlər. Mən yəni o qızı uşaqlıqdan tanıyıram. Bəli. Yadıma gəldi ki, bir proyekt var idi başqa bir kanalda, orada görmüşdüm. Mənim bacım uşaqlarında dostluqları var idi onların. Hə. İllər bundan öncə. Bilirsiniz, elitanın publikası nə qədərdir? Elita dediyiniz, A-class dediklərimiz nə qədərdir? Üzr istəyirəm Rəqsənə xanım, çox üzr istəyirəm. Bu günlərim mənim 44 yaşım var. 20 ildən çox da bu sənətdəyəm və bu sənəti görə-görə gəlmişəm. Hər bir şeyi. Reklam fasiləsi zamanı çoxlu zənglər gəldi bizə və deyildi ki, his bu ölkədə nömrə 1-dir. Yazıb bura. Bir dənə o mesajı oxu. Mən sözümü deyim, sonra mesajlarımı yazarsınız. Baxın, bir söz deyim. Deməli, mən hansı baxımda dedim, diqqətlə mənə qulaq asın. Bu günlərim ola bilər, nə bilim, kimisə müqavilələri var, reklam təklifləri var. O, çox gedə bilməz. Yadınızda saxlayın, Elnarə Xəlilova bizim çox dəyərli dostumdur, xətrinə dünyalar qədər istəyirəm. Elnarəni bir tərzdə çıxartmışdılar ki, sonradan Elnarə ərə getdi, uşaqları oldu. Bugün Elnarə o tərzdə sevilə bilərmi? Sual verirəm sizə. Çünki niyə artıq bizim bəlli bir yaşımız var, arvadlaşır da həmə də, yəni yaşdaşıraq başa düşdün. His də həmçinin. Yəni, demək, bax, mənim bugün bu yaşımda, bəli, mən yenə toy aparıram, toya gedirəm. Amma söhbət mahnı üslubundan, mahnı janrından gedir. O janr bizim ölkədə hələ o qədər də. Bəli, gedib xaricdə çıxa bilər, dünyada ondan bəlkə də rekordlar qılar, milyonlar qazanır. Yəni, demək istəyirəm ki, bilirsiniz, insanları ancaq uşaqlar, cavanlar, nə bilim, uşaq-muşaqlar sevməməlidir. Birinci insanları sevməlidir, yaşca bizdən böyük nəsil, o bizə qiymət verməlidir. Və yaxud da ki, bilirsiniz necədir, maşallah, mən onun mahnısını da xoşlayıram, qulaq da asmışam, asıram da maşınımda hərdən bir. Amma, yəni mənim deyəcəyim odur ki, o üslub bizim ölkədə hələ ona istədiyi qədər... O qədər də gündəm deyilir. Amma yana böyüyənə qədər yəqin ki olar. Amma mən bunu yağmur, yox, mən yağmura nə deyirəm? Yağmur bilirsiniz. Yağmur yox, xaş əmrək. Hə, mən qızıma bunu deyirəm ki, əbbəst, mənim üçün sən. Mən bu yağmura nə deyirəm? Deyirəm, qızım, sən Rusiyada bu janrı davam elətdirməlisən. Çünki sən orada yaşayırsan və rus dilini çox mükəmməl bilirsən, əlavə 4-5 dil bilir yağmur. Və ingilis dilində də oxuya bilərsən. Və mən bunun qarşısına məqsəd qoyuram ki, bugün Rusiyada şovbizində çox boşluqdur. Baxın, həqiqətən elədir. Necə ki bizdə, orada o formadadır. Və mən qızıma deyirəm ki, gəl sən rus şovbiznesində bu janrdan gir və həqiqətən də mən görürəm də, yəni bu istəniləcək. Çünki yağmurun janrı, bugünlərin burada yağmur deyəm, ay, bəli, ya öz... Öz yaşıdları içində, cavanlar içində seviləcək. Amma Aysun qədər yağmur sevilməyəcək. Aysun qədər his sevilməyəcək. Başa düşdünüz mü nə demək istəyirəm? Anladıq. Onları sevə bilərlər, şəhər təbəqəsi. Amma sən birinci hamını bilsən necə sevmək, müğənni necə sevilməlidir? Şeydən, batamda, nəni hara deyirlər o tərəfdən yuxarı? Biləcərdən. Biləcərdən o tərəfin kütləsi çoxdur. Bakı nə boydadır ki, Bakıda nə qədər adam var ki? Səhv deyirəm. Bölgələrimiz daha çox sevilir. Bölgələrimizdə məni sevilirlər, ən birinci, ilk birinci. Bölgələrdə mən çıxanda, həmişə konsert səhnəsində çıxanda, təsəvvür edin ki, dağılıb bütün orada hər yer, mən çıxanda. Siz biraz tərəddüd etmirmişsiniz ki, birdən hissin bu fanat kütləsi deyək, sosialda... Ada mənim nəyəmə lazımdır, sən Allah, mən uşaq... Yox, yəni sizi qınyarlar. Məni qın, kim qınyacaq məni? Mənlə yaşlı böyük kişilər, arvadlar qınyacaq məni. Yox, mən uşaq-muşağa mən fikir verən adam deyiləm, onlar uşaqdırlar. Mən nə, onlar hələ başqa dünyanın şeylərini yaşayırlar, amma həqiqət budur. Gələcək. Həqiqət də, baxın, bugün... Bu günlərim hissdən də güclü oxuyan bugün. Onu şansdır. Bu günlərim Aslıxan.
Samira xanım. Ondan sonra Samira. Bəli. Samira pis oxuyandı. Dünya standartlarına uyğun səs çalarları var. Heç Samira o qədər mənim yaxın münasibətlərim yoxdur. Samira. Amma gərək reallığı qəbul edəsən, o janr onlara pul qazandırmayacaq bizim qazandığımız qədər. Bugün deyirsiniz ki, bayaq sayırsınız ki, babaya orada kimlərsə deyir ki, efirə çağırırlar, nə bilim, nəfəsi kimi. Niyə çağırmasınlar? Bizi niyə çağırırlar? Nəfəs bu günləm gəlsin mənəsə, o canlı oxuya bilmir. Amma, amma o insanın mahnıları kütləsi var. Yəni düşünürsünüz sevilir. Ki, nəfəs canlı oxuya bilmir? Məsələn, mənlə o çıxıb toyda nə oxuya bilər canlı? Toy aparır amma. Toy apara bilərik. Fonoqrama oxumaq, qardaş, toy aparmaq demək deyil. Bir var 500 nəfəri canlı orkestrlə, musiqi içindən idarə eləyəsən. Bir də var mənim qızım da, o da, hamısı gəlirlər 40 dəqiqə, yarım saat öz mahnılarını oxuyurlar, gedirlər. Yo, canlı oxuya bilirik. Sadəcə mamamın demək istədiyi, yəni mənim ilə bir yerdə. Bəli, yox, bir o baxımdan deyirəm. Demirəm çox yerdə. Bu bir reallıq var, əziz tamaşaçılar. Bu biraz amma bu günləri baxın, odur. Bir vaxtlar var idi, bir çox müğənnilər var idi ki, bax barmaqla sayına sayacaq qədər. Onların hamısı məsələn, hanı bu günlərim? Kimlər misal? Tutalım ki, deyək ki, bax, Vüsal Əliyevin xətrini çox istəyirəm. Bütün rekord qırırdı Vüsal. Bəli, kasetləri. Ay, sağ ol, bugün get, yoxdur. Get, dayanma. Get. Ona görə, bilirsiniz nətərdir, həmi də bu günlərim bu internet saytları, ondan sonra bu internet portalları, bunlar Instagramlar, nə bilim nələr, nələr, bunlar o qədər. Ay, bala, bu günlərim adi bir kafedə oxuyan müğənnənin tanınmağı o qədər asandır ki. Sizin dövrünüzdə belə deyildi. Bir dənə çox üzr istəyirəm, bir söz demək istəyirəm. Əziz tamaşaçılar, bu mətbəxtə bəlkə də bunu demək olmaz, amma deyirəm. Rəqsanə İsmailova hansı efirə çıxıb, reyting tavan yapıb türklər demiş. Elə birinci gələndə partlatmadıq bura. Bəli. İstəyirəm ki, o hissi də, onlar hamısı mənim evlatlarım yaşdadılar. Amma mənim artıq bu sənəti görə-görə gəlmişəm və onlar formada, onlar janrda oxuyanları da görmüşəm. Hamısı barmaq sayından olublar. İmkan verəsiz bir sual verin. Sadəcə dediyim odur ki, mənim onlarla heç bir qəsdi qərəzliyim yox. Necə xoşuma gəlir. Allahdan başqa heç kəsdən qorxan yerim yox deyil mi? Hər kəsdən janrında birincidir. Yox, yox, bir görə sualı. Ölkədə illərdir ki, bu suallar vardır ki, bir nömrə kimdir? Elə bir nömrə şey yoxdur. Yox, yox, yox. Rəqsanə İsmailova üçün bir nömrə kimdir? Mən düşünmürəm ki, ölkədə kimsə deyə bilər ki, bir nömrə var. Mən birinciyəm. Elə şey yoxdur. Bir dəqiqə, Rəqsanə xanım, sizin üçün birinci yer kimdir? Hər kəs öz qabında birincidir. Tamam, sizin üçün birinci kimdir? Baxın, mən bir söz deyim. Bir nömrə anlayışı mənim üçün ümumiyyətcə yoxdur. Niyə yoxdur? Bilirsiniz necədir? Siz bu günlərim, siz aparıcılar, bu sizə məxsusdur. Sizsiniz, gətirib elə adamları bir nömrə eləyib insanların gözünə soxursunuz ki, bu sizin günahınızdır. Deyin niyə? Aha. O arxada ağzının danışığını bilməyən bir, özünü apara bilməyən iki, başqa vərdişləri olan üç, adamları gətirib burada xanım qismində insanlara təqdim edirsiniz. Bunun da günahkarı sizsiniz. Edirsiniz bir nömrə. Siz edirsiniz bunları, düz deyirəm. Çünki bizi görən tamaşaçı, bizi görən insanlar pərdə arxasında olanları görmür. Başa düşdünüz? Görmür. Amma bir dənə də haşiyə mən çıxım. Amma bir nömrə deyəndə qulaq asın. Əlimdə xeyr. Ay oğlan, bir nömrə deyəndə mənə diqqətlə qulaq asın. Gərək hər şeyin həqiqəti boynuva, yəni həqiqəti danmaq olmaz. Ayyu xanım illərini verib bu sənətə. Bəli. Yəni biz hamımız uşaq olmuşuq. Ona görə həqiqəti... Amma bir məsələ, bəlkə hissə pul lazımdır mı? Bəlkə o sadəcə sənətini məşğul olmaq istəyir, qazanır. Yox, hamıya pul lazımdır. Olur, hamıya lazımdır, bir zamanədə. Bəli.